Her insanın qəlbini isidən, ürəyini yerindən oyadan bir səs vardır. Mənim də möminəmin kütücük qəlbində hecalayıb yazan səsini axşam işitdim. Allahım, yuxu var edən sənsən, sənə sonsuz təşəkkürlər. Dün axşam 27 gündən sonra səsini işitdim. Ölsəm daha gözüm arxada qalmazdı. Bəzən Allaha xatir səbr edib sakit durduqda səni zəif hesab edirlər, amma bilməzlər ki, hər bir sözünə belə sayğın, sevgin çox böyük və sonsuz. Mən aytəc, cəhənnəm şahidim olsun, cənnət qədər aşıqam sənə, bunu əsla unutma. Səni tanıdığım üçün əsla pişman olmadım. And ola Allaha, dünyaya yenə gəlsəm, yenə səni seçərdim. Sadəcə, içimdən gəldiyi üçün Allaha xatir səni sevdim, bunu əsla unutma.